Azərbaycan unikal bir dövlətdir. Onu unikal edən əlbəttə ki, onun təbii sərvətləri, onun mədəniyyəti, onun ədəbiyyatı, onun incəsənəti, onun bütün dünyada tanınması və bütün dünyada tolerant bir ölkə olaraq tanınmasıdır. Və bilirsiniz ki, deməli, Azərbaycanda İslam həmrəyliyi ili elan olunmuşdur və bu il çərçivəsində Azərbaycanımızda çox əhəmiyyətli tədbirlər həyata keçirildi. Bir mənalı olaraq təbii ki, İslam həmrəyliyi dediyimiz zaman birinci növbədə Azərbaycanda keçirilən tədbirlər içərisində İslam oyunları təbii ki, ağla gəlir, fikrə gəlir və Azərbaycan ard-arda çox əhəmiyyətli beynəlxalq tədbirlərə bu günə qədər ev sahibliyi edib və keçən il ərzində də ev sahibliyi etdiyi bütün tədbirlər əlbəttə ki, möhtəşəm idi. Bir daha Azərbaycanın inkişafını, Azərbaycanın dünyaya baxışını, Azərbaycanın tolerant düşüncə tərzini, Azərbaycanın bütün dinlərə, bütün dillərə, bütün xalqlara, millətlərə hörmətlə yanaşdığını və açıq olduğunu bir daha ortaya qoydu, bir daha sərgilədi. Düşünürəm ki, bu bizim böyük qələbəmiz idi, düşünürəm ki, bu bizim böyük uğurumuz idi. Həm dünya ictimaiyyəti qarşısında, həm beynəlxalq təşkilatlar qarşısında bir daha Azərbaycan öz bütövlüyünü, öz kimliyini ispat edə bildi. Bu münasibətlə əlbəttə həm də ilin sonudur. Azərbaycanımızı, dövlətimizi, dövlət başçısını və xalqımızı təbrik etmək istəyərdik. Cənab Fəxri, suallarınızı istəyirəm. Deməli, dini komitə bu gün məlumat verdi. Azərbaycan 7 dininizlə bağlı 2 ictimai fəaliyyətinə gedir. Bununla bağlı bu gün Bilirsiniz, mən biraz əvvəl də dedim, Azərbaycan bütün dinlərə hörmətlə yanaşmağı bacaran və ölkəsində bütün dinlərə, dillərə mənsub olan xalqları yaşatmağı bacaran çox unikal bir tolerant bir dövlətdir. Amma əlbəttə ki, hər bir ölkənin daxili belə deyək ki, qanunları var, asayişi var, təhlükəsizliyi var və əlbəttə ki, əgər din pərdəsi altında, əgər hansısa qüvvələr, hansısa təriqət, hansısa icmalar bu ölkənin bütövlüyünə xələl gətirməyə çalışırsa və yaxud bu ölkənin deyək ki, əmin amanlığını pozmağa çalışırsa və yaxud hər hansı bir kiçik də olsa təhlükə varsa, əlbəttə ki, belə məqamlarda dövlət qurumları, dövlət orqanları öz sözünü deyirlər və deməlidirlər də. Bu özlüyündə göstərir ki, Azərbaycanda möhkəm bir dövlət var, möhkəm bir dövlətçilik ənənəsi və prinsipləri var. Mən bunu bu şəkildə qiymətləndirirəm.